Yani bak hal-hazırda ev bak bu vəziyyətdədir. Yəni ev qışı mən belə keçirmişəm. Qışı bu vəziyyətdə keçirmişəm. Bax hal-hazırda gördüyünüz kimi ev bax bu vəziyyətdə üstü yoxdur. Kanalımıza müraciət edən Ağdam rayon sakini Zakir Quliyev bildirir ki, vətən müharibəsi zamanı onun evinə snaryad gülləsi düşüb. O, əlavə edir ki, qəsəbədə onun evindən başqa bütün evlərə baxış keçirilib və kompensasiya verilib. Evin mətbəxində yaşayan ailə aidiyyatı qurumların onlarla maraqlanmadığını qeyd edir və ölkə başçısı İlham Əliyev aidiyyatı qurumlara müraciət edərək onlara yardım edilməsini xahiş edirlər. Ətraflı video sujeti izləyək. Müharibə vaxtı bu evə snaryad düşüb. Evdə bir dənə əsər əlamət qalmayıb. Evə snaryad paxtı evin içinə düşüb. Bu qəsəbədə 4 dənə evə düşüb. 4 dənə evini, üçünü gəlib bərpa ediblər. Dəyən ziyanı ödəyiblər. Hər birinə prezidentimiz ayırdığı pulu vəsaiti veriblər. Mənim evimə gəldiksə, nə mənim evimə baxış keçiriblər, nə mənə pul veriblər, nə evimin əşyasını veriblər. Evə dəyən əşya ziyan. Bax, bunlar hamısı burada çıxardılıb. İcra hakimiyyətinə gedirəm. İcra hakimiyyəti qəbul eləmir. Onun mavinləri qəbul eləyir çöldə. Deyirsən ki, mənim evimə ziyan dəyib. Mənim evimə düşən kompensasiyanı niyə vermirsiniz? Mənim evimi niyə düzəltmirsiniz? Onlar da deyir ki, bizdikdir. Get sənin nazirin var, sənin prezidentin var. Verdiyi fərmana görə də gətirsin, sənin pulunu versin, evinə dənizyanda prezident baxır o işə. Mən də gəlirəm, baş prokurordan belə yazmışam. Nə bilim, o yer qalmayıb, deyə yazmışam. Nə gəlir müraciətinizə cavab? Müraciətimə gəlir ki, cavab gəlir ki, baxılacaq icra hakimiyyətinə tapşırıq verəcəyik. Gedin qəbul edəcəklər, nə ehtiyacdır, ödəyəcəklər. Gedirəm icra hakimiyyəti qəbul edirəm. Siz hal-hazırda bir evlərdə, otaqlarda yaşayış yoxdur. Yaşayış yoxdur. Bir dənə mətbəxtədir. Bir dənə mətbəxtədir, otağın birini düzəliş vermişəm özüm. Yəni, heç bir yerdə qalmağa mənim imkanım yoxdur. Gedim mən ki, məsələn, kirayə verib qalmağa mənim imkanım yoxdur. Neçə nəfər ailə üzvünüz var? 3 nəfər. Yoldaşımdır sizdir? Yoldaşımdır, qızımdır, özümüm. Bax, üçümüz bir balaca 8 kvadratlıq. Bəli. Orada düşəndə qızım gedir, yerdən bir də qalır. Qızım gəlib burada qalanda, yoldaşım gedir, yerdən bir də qalır. Mən də evdə, bax belə, heç bir yerdə də işləmirik, heç bir yerdə güldəmirik. Evə dəyən nə qədər evdə əşya varsa, qonu qoşuna məcələndə qazanır, qonu qoşuna gətirmiş. Bəs yaxşı, ola bilərmi ki, sizin oradakı məmurlarla hər hansısa bir qərəzli, necə deyərlərdə, yəni belə aranızda narazılıq var, onun görə sizə qarşı belədir? Aramızda nə arazılıq belədir ki, burada Sovet sədri, mənim oğlum rəhmətə gedib. Allah rəhmət eləsin. Ölərinizə rəhmət, qaynənəm rəhmətə gedib. 3 il onlara supulu yazıb. Bu saat mənim qaza 130 manat borcum var, 180 manat suya borcum var. Bu suyun pulu nədir? Suyun pulu odur ki, oğlum da pensiya alırdı, qaynənəm də pensiya alırdı. Çörək pulu da alırdılar. Çörək pulu alan momenti, ölən günü, çörək pulu da kəsildi, pensiya da kəsildi. Amma su pulu niyə kəsilmir? Suyun pulunu kəsmədilər. Vaxt gəldi, su pulu gələndə mənə gəldilər ki, 180 manat borcum var. Dedim ki, nə puldu? Dedilər, suyun pulu. Mən də hər ay özümə aid olan suyun pulunu ödəyirəm. Yəni, oradan narazılıq yaranıb. Oradan narazılıq yaranıb. Suyun pulunu, deyirəm ki, əgər bunun çörək pulunun pensiyasını kəsirdinsə, niyə suyun da pulunu kəsmirdin? Sovet sədri deyir ki, kəsməmişəm, günah səninkidir, o pulu sən ödəyirsən. Mən də deyirəm ki, sən özün qoyacaqsın. Sovet sədri kimdir, nümayəndəsi kimdir? Samir Paşayev Samir. Paşa müəllim, rəhmətli Paşa müəllim olur. Paşa müəllim. Yəni, siz fikirləşirsiniz ki, bunun qərəzidir ki, sizin evinizə kim eləmir? Evlərinizə baxa bilərmi? Bəli. Gəl. Zəhmət olmasa, deməli, evdə işıq xətləri olmadığına görə zəhmət olmasa. Bax. Snaryatın verdiyi fəsata baxın. Bax. O evdən girib snaryat. Evin üstünü götürülüb, deşib o bir evi keçir. Gəl. Deməli, bax, hal-hazırda
Ev bak bu vəziyyətdədir. Yəni evin qışı mən belə keçirmişəm. Qışı bu vəziyyətdə keçirmişəm. Bax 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 halasını gördüyünüz kimi ev bax bax bu vəziyyətdə üstü yoxdur. Bax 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 zəhmət olsa yerə də çək. Bax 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 bax. Deməli bu sinariyyatın nəticəsində torpaqda da dökülür. Bəli, bəli, evin belə bax bax sinariyyatda burdan girib, burdan girib, o biri evdə deşib, keçir içəri. Aha. Pəncərələr, zantlar da hamısı qırılır. Bəli, bəli, bəli. Bir Qarabağ, müthiş, kil, nə qədər uşağın burada gecəyini var, qayın oyunu var. Oradan heç bir dənəsi qalmayıb. Aydındır. Və bu bir otağa da. Bəli, bəli, keçin o bir otağa. Bak. Buyur bak. Yerde çek. Bak bak bakın kardeş. Bak bak bakın. Bak, bak. O istinariyet deşip girip bak diyeyim orada girip. Polo. Bak bak polo. O istinariyet biz o muharebe vakti biz yani evde olmamışız. Yani kimse o istinariyet bak şeklinde var. Telefonda var. Özgür kırmızıda var. Ve bu vaziyette. Bak bu vaziyette bu vaziyette. Bak bak televizyonun budur. Halinin şurada, divanın bu, ne bileyim, kavun, kaşının hiçbir şey kalmıyor. Ha, buna... siz bir müraciət eləmədiniz mi ki, ay gəlin bir mənim evime bakın, vəziyyətime bakın, ve sizin burada arvadınız, kızınız kalır, ben de kalım burada. Xeyir yoktur, deyirəm, çıxır şurada kabul edir mabinleri. Mabinleri, ne bileyim, kimdir, kimdir, tanımıram. Deyirlər ki, mabincədən onu deyirlər ki, git, ne bilirsin, biz gitmiyor. Sen dedin misin ki, ben neyi deyə bilərəm ki? Mən bilirim, dağılıb onu düzəldə bilmirəm sən. Mən nə gücüm var ki, mən nə edirəm? O sözü deyəndən sonra ki, mən heç bir iş görə bilmirəm. Mən işləmirəm, gücləmirəm. İşləsəm, gücləsəm, elə gəyərəm ki, gəyəndən gedim bir dənə divanım alıb, bir dilimiz olub alıb. Mənim 5 dənə, görürsən bu gəvəni. Bu gəvədən 5 dənə gəvəm yoxdur, hələ gəvəni deyirəm. Sabah çədir gəldim ona, deyir ki, gəl günə evi, yox işte. Daha çəkiliş gedir, planınızı 5-5-əndir. Aha, bu evdə, bu otaqda bir vəziyyətdə. Bəli, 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 bax, bax, bu vəziyyətdə. Deyir, deyir, bax, yoxsunuz, bax, havası da vurub çıxardır, hamısını, bax, bu vəziyyətdir. Bax, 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 görür. Burada, icra hakimiyyətində deyirsən ki, bu yağan qarlar, bu qarlar ki, qarlar deyir, bu yağan qarlar yağışda. Bax, onda mən bu vəziyyətdə, bax, burada yaşayırım. Pəncərin şüphələrdə qarşıdır. Hamısı, yoxdur, qırıq-qırıqdamısı. Aha. Mən buradan deməli dövlət orqanlarına və Ağdam rayon icra hakimiyyətinə və digər aidiyyatlı şəxslərə müraciət edərək ailəmiz üçün dəstək olmaqlarına kömək etmək, dəstək olmalarına xahiş edirəm. Çünki doğrudan da gördüyünüz kimi ev bu vəziyyətdə də ola bilər ki, Ağdam rayon rəhbərliyindən kimisə vaxt olmaz gəlib görməyə, amma biz gəldik, gördük, çəkilişini elədik onların əvəzinə. Onlardan da xahiş edərdik ki, ailəmin günü sabah cənab bacımız şəxsə Vaqif Həsənov doğrudan da bir dəyərli bir icraçısıdır, gözəl insandır. Mən inanıram ki, günün sabahları ailəni qəbul edər, ona lazım olan köməkliyini əsirgəməz. Mən inanmıram ki, cənab bacı özünə layiq bilmədiyi, ailəsinə layiq bilmədiyi bir yaşayışı öz sakininə layiq bilsin. Özünə, yaxınlarına, necə deyirlər, öz sakininin ailəsinə layiq bilsin.